İllərdir həllini gözləyən problem üçün işıq ucu göründü. Evinin sənədi olmayanlar artıq rahatlıqla rahatlıq tapa bilərlər. Bunun üçün xüsusi portal fəaliyyətə başlayır. Hətta bununla bir evi bir neçə şəxsə satanların yolu bağlanacaq. Sənədi yoxdur, yəni əli problemlər budur. Yəni, kanalizasiyası var, suyu var, işığı var, bunlar hamısı problemdir balamızdan. İstər paytaxt mərkəzində, istərsə də ətraf qəsəbələrdə tikilən sənədsiz fərdi evlərin və obyektlərin sayı yüz minlərlədir. Belə tikililərin aqibəti barədə zaman-zaman düşünülsə də, fakt odur ki, məsələ bugün də həllini tapmayıb. Nəticədə də çıxarışı olmayan evlərdə yaşayanlar saysız-hesabsız problemlərlə üzləşirlər. İstəyərdim alım, hə. Prosta deyirlər, bir çətindir ona görə də. İndi hansı problemlər var? Ümumiyyətlə, problemlə özləşirsinizmi? Yox, gedməmişəm açıq, amma gedənlər olub, problemli olub da, ora göndəriblər, bura göndəriblər, çətinliklə olub. O vaxt ki, Baksovetdən verilən təhvaz. Çıxarış almamışsınız da, amma? Hələ almamış. Əslində, məsələnin həlli üçün bir neçə ay əvvəldən elektron portalın hazırlanmasına başlanılıb. İlkin mərhələdə 7000-dən artıq qeyri-yaşayış obyektinin sənədləşdirilməsi prosesinə start verilib. Daşınmaz Əmlakın Dövlət Katastrı və Reisi Publik Hüquqi Şəxsin İdarə Heyətinin sədr müavini bildirdi ki, gələcək dövrlərdə fərdi yaşayış evlərinin də elektron qaydada sənədləşdirilməsi planlaşdırılır. Bu istiqamətdə Əmlak Məsələləri Dövlət Xidmətində hal-hazırda buradakı təcrübənin yaşayış fonduna tətbiqi istiqamətində işlər aparılır. Eyni zamanda ölkəmizdə mövcud olan, xüsusilə Sovet İttifaqı dövründə, müstəqilliyin ilk illərində öz başına inşa edilmiş, sənədləşdirilməsi mümkün olmayan evlərin təsnifatlaşdırılaraq sənəddə və qeydiyyata cəlb olması istiqamətində normativ hüquqi sənədlər hazırlanır. Evlərin sənədləşdirilməsi ilə yanaşı bir mənzilin bir neçə şəxsə satılması da son dövrlərdə problemli məsələlərdəndir. Yeni portalla bu problem də həllini tapacaq deyilir. Bir mənzilin bir neçə şəxsə satılması, ümumi sahənin düzgün hesablanmaması, vətəndaşların maliyyə borcunu tam ödəməklərinə baxmayaraq bununla bağlı müvafiq arayışını əldə etməkdə çətinliklərlə qarşılaşması, hal-hazırda yaradılacaq modulda çoxməzili yaşayış binasının tikintisinə icazə alındığı andan etibarən həmin binanın xüsusi bir imitasiyası portalda yaradılacaq və hər bir mənzil ancaq portal vasitəsilə elektron qaydada alqı-satqı oluna biləcək və bir şəxsə satıldıqdan sonra həmin mənzil bloklanacaq və ikinci, üçüncü şəxslərə satılmasına yol verilməyəcək. Qurum rəsmisi həmçinin bildirdi ki, kommunikasiya xətlərinin üzərində, yüksək gərginlikli elektrik xətlərinin altında və dəmir yol xəttinin ətrafında olan evlər və obyektlər sənədləşdirilməyəcək. Mütəxəssislər deyir ki, çıxarışın verilməyəcəyi belə tikililərin sökülmə ehtimalı var. Amma o evlərin gələcək taleyi ilə bağlı məsələlər təbii ki, sonrakı qərarlarda öz əksini tapacaq. Hansı ki, infrastruktura ciddi şəkildə maneə yaradır. Təbii ki, o evlərin sökülməsi ilə bağlı qısa müddətdə qərar qəbul olunacaq. Amma gələcəkdə bütövlükdə əgər xəttin yerinin dəyişdirilməsi və yaxud köçürülməsi layihələndirilməyibsə, hansısa proqramda öz əksini tapmayıbsa, hesab edirəm ki, bütünlüklə o qeyd etdiyimiz mühafizə zolaqlarına düşən tikililərin sökülməsi aktual olacaq. Sözü gedən portalın 2024-cü ilin sonuna qədər istifadəyə verilməsi planlaşdırılır. Elektron portal istifadəyə verildikdən sonra insan sağlamlığına və fəaliyyətinə təhlükə törətməyən ərazilərdə tikilmiş mənzillər tədricən rəsmiləşdiriləcək. Sərxan Abbasəliyev, Vasif Miradəmoğlu, Südabə Sabirqızı, Ayırbə Xəbər.